Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Xankəndiyə komendant təyin edilən general kimdir? Dosiye. Xəbər verdiyimiz kimi, polis general-mayoru Sərdar Səfərov Xankəndiyə komendant təyin edilib. Axaraz xəbər verir ki, Sərdar Səfərov 1973-cü ildə Sumqayıtda anadan olub. Dövlət Bədən Tərbiyəsi İnstitutunu, Türkiyə Respublikasının Jandarma Zabitlər Məktəbini və Daxili İşlər Nazirliyinin Polis Akademiyasını bitirib. 1996-2005-ci illərdə daxili qoşunlarda xüsusi təyinatlı bölük komandiri, xüsusi təyinatlı taborun qərargah rəisi kimi xidmət edib. 2019-2022-ci illərdə Bakı Şəhər Baş Polis İdarəsinin İctimai Təhlükəsizlik İdarəsinin rəis müavini və həmin idarənin rəisi olub. 2022-ci ilin fevralında Bakı Şəhər Baş Polis İdarəsi rəisinin xidmət üzrə müavini vəzifəsinə təyin olunub. Bu ilin yanvarında isə o, Nazir Vilayət Eyvazovun əmri ilə Daxili İşlər Nazirliyinin Baş İctimai Təhlükəsizlik İdarəsinin rəisi təyin edilib. Sərdar Səfərov 2022-ci ildə Prezidentin sərəncamı ilə general-mayor rütbəsinə layiq görülüb. Hərbi xidmətlərə görə, igidliyə görə, vətən uğrunda medalları ilə təltif edilib. Ailəlidir, 3 övladı var. Vardanyanın Qarabağ missiyası, Paşinyan onu istəmir, Kreml isə. Rusiyanın son 2 ildə Qarabağda vəziyyətin nizamlanması prosesində iştirakı çox qeyri-müəyyən görünür. Global Info az xəbər verir ki, bunu Rus politoloq Sankt Peterburg Siyasət Fondunun prezidenti Mikhail Vinogradov deyib. O, bölgədə Rus sülh məramlılarının vəziyyətinə və Kremlin mövqeyinə diqqət çəkib. Bölgədəki sülh məramlı missiyasının uğurundan danışmaq mübaliğə olardı. Kremlin həbsdə olan keçmiş müttəfiqlərinin taleyinə o qədər də maraq göstərməməsi postsovet məkanında onun tərəfdaş cəlbediciliyinə müsbət təsir etmir. Ruben Vardanyan regionda bütün maraqlı tərəflər üçün ruspərəst figur kimi qəbul edilir. Onun Rusiya vətəndaşlığından imtinası kəskin qərar deyil. Bu, Moskva üçün Azərbaycan və Ermənistan arasındakı münaqişənin siyasi yolla həlli cəhdlərində sərbəst çıxışı təmin etmək vasitəsi idi. Politoloq Vardanyanın Kreml və İrəvan üçün əhəmiyyətindən söz açıb. Sir deyil ki, Vardanyan Rusiyada böyük humanitar layihələr həyata keçirərək federasiyanın ən nüfuzlu şəxsləri sırasında yer alıb. Onun siyasi səhnədə olması Rusiya tərəfinə manevr üçün əlavə imkanlar verdi. Lakin Ruben Vardanyanın prosesdən təcrid olunması ona rəqib hesab edilən Nikol Paşinyan üçün əlverişli oldu, Vinogradov bildirib. 2020-ci ilin 10 noyabrında müharibə niyə dayandırıldı? Prezident açıqladı. Vətən müharibəsi cəmi 44 gün çəkdi. Bütün bu günlər ərzində dəfələrlə xalqa müraciət edərək, eyni zamanda düşmənə müraciət edərək bildirmişdim ki, silahları yerə qoyun, torpaqlarımızın azad olmasının qrafikini, tarifini verin və biz müharibəni dayandırmağa hazırıq. Biz Şuşanı, bizim müqəddəs ocağımız olan, alınmaz qala sayılan Şuşanı azad edəndən sonra artıq düşmən öz məğlubiyyətini dərk etdi, ağ bayraq qaldırdı və biz müharibəni dayandırdıq. Yeni Sabahaz xəbər verir ki, bu fikri Prezident İlham Əliyev oktyabrın 15-ində Xankəndi şəhərində Azərbaycan Respublikasının dövlət bayrağını ucaltdıqdan sonra çıxış edərkən deyib. Xatırlayıram, o vaxt bəziləri sual verirdi. Nə üçün biz o vaxt noyabrın 10-unda müharibəni dayandırmağa razılıq verdik? Bugün bax, burada durarkən bir daha bildirmək istəyirəm ki, biz hər şeyi vaxtında etməliyik və etmişik. Azərbaycan xalqının böyük əksəriyyəti o vaxtda, noyabrın 10-unda və ondan sonrakı dövrdə çox yaxşı başa düşürdü ki, biz istədiyimizə nail olacağıq. İstədiyimiz isə bax, burada dalğalanan Azərbaycan bayrağıdır, prezident bildirib. Arvadının tumanını geyinib min bir hilə ilə Laçın postundan keçərək İrəvana sığınan separatçı Dəyüz Samvel Babayan Azərbaycanın qarşısında şərt qoyub, muxtariyyət verilməsə geri qayıtmayacağıq. Deyəsən, humanistliyimiz bu əclafı aldadıb. Kim ona deyib ki, Azərbaycanlıların ondan və özü kimi nankor soydaşlarından ötürü gözü atır? Doğrudan qayıtmayacaqsınız? 200 ildir bizi aldadırsınız. Bu sözünüzə necə inanaq? Əmin olun ki, qayıtmasanız, bu bizim üçün əsl toy bayram olacaq. Qayıdanın. İddiaya bax, ha. Ay vələdüzzinə, Azərbaycanın tərkibində muxtar respublikanız vardı. Sovet rejiminin səxavəti sayəsində dövlət içində dövlət qurmuşdunuz. Bakıda ən yaxşı vəzifələrdə siz işləyirdiniz. Ayağı sürüşkən arvadlarınızın sayəsində ağ günə çıxmışdınız. Amma tanrınıza şıllaq atdınız.
İndi də vaxt ilə etdiyiniz nankorluğun cəzasını çəkirsiniz. Əmin olun, görəcəkli günləriniz hələ qabaqdadır. Azərbaycan çox millətli respublikadır. Biz 100 illərdir ki, müxtəlif xalqların nümayəndələri ilə bir yerdə yaşayır, can deyib, can eşidirik. Heç vaxt aramızda söz, söhbət, narazılıq olmayıb. Bu bölgəyə ayrı seçkiliyi, separatizmi ermənilər gətirib. Cənubi Qafqazda bütün münaqişələrdə ermənilərin əli və rolu olub. Harda erməni varsa, orada bölücülük, satqınlıq, xainlik var. Əgər kimsə kürəyinizə xəncər saplayırsa, əmin olun ki, dəstəyi tutan erməni əlidir. 30 il əvvəl elə bugün biz hər şeyimizi itirib yataqxananın darısqal, rütubətli otağında halımızı ağlayırdıq. İki mərtəbəli, bağlı-bağatlı evimizi sizdən fərqli olaraq könüllü tərk etməmişdik. Düz 200 il nökərçilik etdiyiniz ruslarla birləşib göydən başımıza od ələyirdiniz. Qoca, qadın, uşaq demədən qabağınıza çıxan hamını qətlə yetirirdiniz. Sizə əsir düşməmək, zəhərli güllələrinizə tuş gəlməmək üçün neçə-neçə günahsız insan özünü Araz çayına atdı. O vaxta kimi Araz Azərbaycanı ayırırdı. Həmin gün Araz həm də atanı baladan, qardaşı bacıdan ayırdı. Bəs siz Qarabağı necə tərk etdiniz? Maşınlarınızda şirlənə-şirlənə yolda Azərbaycan polisinin əlindən isti çay, dadlı şokolad alıb yeyə-yeyə getdiniz. Sizə gözün üstə qaşın var deyən oldu mu? Yox. Öz xoşunuzla getdiniz. İndi seçim sizindir, istəyirsiniz qayıdın, istəmirsiniz qayıtmayın. Amma yalandan səs-küy salıb səsinizi başınıza atmayın. Putin Paşinyanı məhv etdi, Qarabağ məsələsi erməni tarifindən çıxarılır, Oskanyan. Əminəm ki, Ermənistan hakimiyyəti Qarabağ məsələsini tarix kitablarından çıxaracaq, onlar hər şeyi xalqa unutdurmağa çalışacaqlar. Türkustanaz xəbər verir ki, bunu Ermənistanın keçmiş xarici işlər naziri Vardan Oskanyan deyib. Oskanyan Qarabağ səhifəsinin bağlanacağını və bundan narahat olduğunu bildirib. Hakimiyyət nümayəndələrinin verdiyi bəyanatlar, atdıqları addımlardan görünür ki, onlar Qarabağ məsələsini tamamilə bağlamağa, unutdurmağa çalışırlar. Hazırda dünyanın diqqəti Ukraynadan sonra İsrail və Fələstin məsələsinə yönəldiyi üçün Qarabağ yaddan çıxır. Bu səhifə belə getsə bütövlükdə bağlanacaq. Paşinyan böyük səhv edir, o özü başımıza müharibə bəlasını gətirmişdi. 9 noyabr sənədi bizim üçün pis olsa da müəyyən ümidlər var idi. Lakin Paşinyan həmin sənəddə nəzərdə tutulmayan əraziləri də Azərbaycana qaytarmaq qərarına gəldi. Nə qədər etməməsini desək də bizi dinləmədi. O anlaşılmaz şəkildə Azərbaycanın ərazi bütövlüyünü də tanıdı. Vladimir Putin bu günlərdə keçirdiyi mətbuat konfransında Paşinyanı siyasi cəhətdən tamamilə məhv etdi. Putin açıq aydın deməsə də bizi başa saldı ki, bütün itkilərimizin səbəbi Paşinyanın addımlarıdır. O həmin səhifəni tamamilə bağladı. İnanın ki, bu sadəcə Rusiyanın deyil, həm də ABŞ, Fransa, Avropa İttifaqı liderlərinin də fikridir. Sadəcə Putin kimi səsli şəkildə açıqlamırlar. Onlar deyirlər ki, heç nə edə bilməzlər, çünki Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanıyıb, Oskanyan bildirib.